Şəlalənin yanına gəlib çatdıq. Suyu biraz artıb. Yay boyu quraqlıq olub, yağış yağmayıb. Su çox az idi. Naxşımızdan, necə deyə bir bəxtimizdən səhər yağış başladı və şəlalənin suyu artıb. Həm gözəl bir mənzərədir. Biraz daha yuxarı çıxmağa çalışacağım. Daha da yaxından bu şəlaləni çəkib göstərmək istəyirəm. Şəlalə isə, necə deyərlər, mənsəbi, töküldüyü yer. Tam olaraq belədir. Gözəl bir şəlalədir. Bəli. Şəlalənin üst qisminə, üst hissəsinə çıxmaq üçün belə bir yoxuş düzdür. Parçalanmış qaya parçalı, biraz sürüşkən, bəzən də qopub gələ bilən bir cığırla yuxarı hissəsinə çıxmaq olar. Yuxarısı belə dostlar. Ha, nəfəs kəsici bir mənzərə. Həqiqətən. Biraz daha yuxarı çıxmaq üçün bu hissədən sağ olsunlar qoruq işçiləri belə bir ağac budaqları qoyulub, bir-birinə bağlanılıb. Bu cığırla artıq şəlalənin üç hissəsinə çıxmağı yoxlayacağım.
Dostlar, əl sallayaq. Sadiq bəy, Namiq bəy. Nəhayət gəlib çatdıq. Biz bunu başardıq. Afşin bəy də bu ilərdə. Bəylər, möhtəşəm bir yer. Möhtəşəm bir mənzərə. Allah. Allahım ya Rəbbi. Nəfəs kəsici, çox möhtəşəm bir mənzərə. Ya Rəbbi. Bu gözəlliyə bax. Cool.